A parametrinin hansı qiymətində tənliyin 2 bərabər kökü var. Kvadrat tənliyin 2 bərabər kökün olması üçün diskriminant 0 olmalıdır. Yəni 36 çıxılsın 4 vurulsun A plus 1 bərabərdir 0 olmalıdır. 4 vurulsun A plus 1 36'ya bərabər olmalıdır. A plus 1 9 olmalıdır. A 8'e bərabər olmalıdır. Cavab Y. Hesablayın. Bu kəsiri bu şəkildə yazaq. 3-cü dərəcədən 24 bölünsün 3-cü dərəcədən 3. İşte gəlsin 3-cü dərəcədən 192 bölünsün 3-cü dərəcədən 3. 3-cü dərəcədən 8. İşte gəl 3-cü dərəcədən 64. Bərabərdir 2 plus 4 bərabərdir 6. Cavab A. Tənliyin köyləri hasilini tapın. Deməli x kvadrat çıxılsın 4 ya 5 olmalıdır və ya x kvadrat çıx 4 mənfi 5 olmalıdır. X kvadrat 9 və buradan x plus minus 3 ola bilər. X kvadrat mənfi 1, burada isə həqiqi həlli yoxdur tənliyin. Deməli, köylər hasili 3 vurulsun mənfi 3 bərabərdir mənfi 9, cavab B. Artan həndəs silsilədə B5, 6, B7, 8 olarsa B6-nı tapın. B6'nın kvadratı bərabərdir B5 vurulsun B7. Yəni 6 vur 8. B6 bərabərdir kök altında plus minus 48. Yəni plus minus 4 kök altında 3. Artan həndəs silsilə olduğuna görə deməli B6 olacaq 4 kök altında 3. Bərabər tərəfli uzaq medianların kəskin nöqtəsindən onun tərəfinə qədər məsafə 2 kök altında 3'dür. Deməli medianların xassəsinə görə deməli medianın da olacaq ümumi 6 kök 3 olacaq. Çünki 2 bir nisbətində 2 hissəyə bölünür. Onda bərabər tərəfli üçbucaq olduğuna görə bucaq 60 dərəcədir. Digər tərəf olacaq 6. Hündürlük həm də mediandır. Onda tərəf 12 olacaq. Bizdən də üçbucağın tərəfi soruşulur. Deməli 12 cavab A variantı. Ədədi ortasının yarısı 16 olan 3 ədədinin cəmini tapın. Ədədi ortasının yarısı 16-dırsa, deməli ədədi ortası 32-dir. 3 ədədin ədədi ortası 32-dirsə, həmin ədədlərin cəmi 96-dır. Cavab D variantı. Mərkəzi koordinat başlanğıcı olan və 1 mənfi 5 nöqtəsindən keçən çevrənin tənliyini göstərin. Mərkəzi koordinat başlanğıcı olan çevrənin tənliyi x kvadrat plus y kvadrat bərabər r kvadrat şəklindədir. 1 mənfi 5 nöqtəsindən keçirsə, demək 1 üstə gəl 25 bərabərdir r kvadrat və r kvadrat 26 olmalıdır. Bu isə C variantına uyğundur. Cavab C. Y bərabər kök altında x minus 3 funksiyasının təyin olmasını tapın. X minus 3 0-dan böyük bərabər olmalıdır. X 3-dən böyük bərabər olmalıdır. Yəni 3 müsbət sonsuzluq. Cavab Y variantı. A-nın neçə tam qiymətində A plus 4 bölünsün A kəsirin qiyməti tam ədəddir. A plus 4 bölünsün A bərabərdir. A bölünsün A üstə gəl 4 bölü A. 1 plus 4 bölü A. A burada deməli bu kəsirin tam olması üçün, tam qiymət olması üçün A-nın qiymətləri plus minus 1, plus minus 2, plus minus 4 ola bilər. Yəni 6 qiymətində cavab B variantı. Kutuda 6 ağ və 4 qara şar var. Kutuya baxmadan və kutuya qaytarmadan ardıcıl olaraq 2 şar çıxarılır. Hər iki şarın eyni rəngli olması hadisəsinin ehtimalını tapın. Burada 2 hal ola bilər. Ya hər iki şar ağ olmalıdır və ya hər iki şar qara olmalıdır. Hər ikisinin ağ olma ehtimalı 10'da 6 vurulsun 9'da 5'dir. Çünki kutuya qaytarmadan. Üstə gəl və ya hər ikisi qara olması 10'da 4 vurulsun 9'da 3 olacaq. Bu isə 90'da 42'dir. İxtisar aparsaq 6'ya 15'də 7 alırıq. Cavab A. Xətti funksiyalar üçün uyğunluğu müəyyən edin. Birinci funksiyanın qrafiki çəksək demək K-sı müsbət demək artandır və Y yoxunu 3'də kəsir. Deməli birinci, ikinci və üçüncü rüblərdən keçir. Deməli 1'ə A uyğundur. Həm də funksiyanın
birdəki qiyməti 5-ə bərabərdir. Yəni f1 2 plus 3 bərabər 5 olacaq. Deməli, 1-ə A və C uyğundur. İkinci funksiyamız koordinat başlanğıcından keçir. Çünki B 0-dır bizdən. Yəni 0-da 0 qiymətini alır da. Yəni f0 0-a bərabərdirsə, o təbii ki, koordinat başlanğıcından keçir. Qrafiki və 2-də -8 qiymətini alır. F2 -8-dir. Deməli, D və Y 2-yə uyğundur. 3-ə isə funksiyanın 0-dakı qiyməti -3-dür. B variantı uyğundur. Atanın yaşının oğlunun yaşına olan nisbəti 4/1 kimidir. Atanın yaşını 4x, oğlunun yaşını x götürsək, 3 ildən sonra 4x plus 3 atanın yaşı olacaq, oğlunun yaşı x plus 3 olacaq və bunların nisbəti bərabərdir 13/4 olar. Buradan 16x plus 12 bərabərdir 13x plus 39. 3x bərabərdir 27, x bərabər 9 alır. Deməli, oğlun 9, atanın 36 yaşı var imiş. Cavab 36.